Real intervyuya baxırsınız. Ötən həftə dünyada və ölkədə baş verən ən əsas və önəmli hadisələri bu günləri studiyamızın qonağı Atlas Araşdırmalar Mərkəzinin rəhbəri Elxan Şahinoğlu ilə müzakirə edəcəyik. Elxan müəllim, xoş gördük. Hər vaxtınız xeyir İsmail bəy. Elxan müəllim, ötən həftə ən mühüm hadisələrdən biri Ermənistanda iki dövlət məmurunun, Milli Təhlükəsizlik Xidmətinin rəisi Artur Vanesyan və polis rəisi Valeri Asipyanın istefası oldu. İstərdim bu hadisəni şərh edək. Birinci istefadan başlayaq, İsmail bəy. Çox qalmaqalı istefa oldu. Çünki Vanesyan, Milli Təhlükəsizlik Xidmətinin rəisi, istefasını elə qələmə verdi ki, bütün günahları atdı Paşinyan boynuna, başnazın. Hətta orada müraciət etdi ki, dayanın, dayanın. Ciddi ittihamlarla istefa ərizəsini yazdı və Paşinyan da bu istefanı qəbul etdi. Mən düşünürəm ki, ola bilsin ki, Vanesyan batan gəmini artıq tərk etmək istəyir. Çünki hökumətdə ciddi problemlər var. Artıq bu istefadan sonra da hökumətin dağılması prosesi sürətləndirə bilər. Heç bir gün keçməmiş, tam bir gün keçməmiş başqa bir istefa xəbəri də gəldi. Ermənistan polis rəisi Asipyan, amma bu dəfə özü istefa vermədi, onu artıq Paşinyan istefaya göndərdi. Sual yaranır, yəni niyə özü istefa ərizəsini yazmadı? Paşinyan anladı ki, Asipyan da Vanesyan kimi istefa ərizəsi yazsa, o da hansısa bir ismarıcı verəcək ona, onu hədələyəcək. Demək, Asipyan artıq planlaşdırıldı. Planlaşdırıldı böyük ehtimal. Bunu bilərək Paşinyan iki addım atdı. Həm birinci özü onu istefaya göndərdi, həm də onu sonra müşavir təyin etdi. Yəni, hələlik yanında tutur ki, problem yaratmasın. Və düşünün, bu iki istefa əslində Paşinyan hökumətinin dağılmasının başlanğıcıdır. Və ölkədə baş verən son hadisələri də nəzərə alsaq ki, artıq miting və küçə yürüşlərinin sayı artır, etirazlar artır. Təsəvvür edin, Ermənistan bir zavodun, belə deyək, Ermənistan iqtisadiyyatı bir zavodun işləyib işləməməsi ilə artıq o qədər asılıdır ki, o bir almaz zavodu. Yəni, iqtisadiyyatı da çox ağır günlər gözləyir. Onu düşünürəm ki, bu iki istefadan sonra başqa istefalar da olar. Çünki artıq Ermənistan Müdafiə Naziri Tonoyanla bağlı müəyyən xəbərlər gəlir. Düzdür, o inkar edir ki, istefa verməyəcək. Amma o da məntiqdən çıxış edərək, əgər görürsəniz ki, vəziyyət ağırdır, o da eyni qərarı verə bilər. Həftənin növbəti mühüm hadisəsi Azərbaycan Xarici İşlər Nazirliyinin Ermənistanın baş naziri Nikol Paşinyanın Qarabağ Ermənistanlındır açıqlamasına verdiyi bəyanat oldu. İstərdim bu bəyanatı şərh eləyək və ümumiyyətlə bu bəyanatla Azərbaycan Xarici İşlər Nazirliyi lazımı cavabı verdi mi? Bilirsiniz, Azərbaycan Xarici İşlər Naziri il ərzində Ermənistan bu təxribatlarına cavab olaraq müxtəlif bəyanatlar verir. Amma bu bəyanatı mən diqqətlə oxudum. Məzmununa və genişliyinə görə digər əvvəlki bəyanatlardan xeyli fərqlənirdi. Xeyli önəmli cümlələr vardı və orada deyilirdi ki, Paşinyanın bu açıqlaması sizin qeyd etdiyiniz, yəni Dırnağızı, Qarabağ Ermənistan, faktiki danışıqlara zərbə vurdu. Bu hadisələr mənfi istiqamətə yönətdi və çox maraqlıdır ki, cümlələrin sonunda gələcək ifadəsi işləmir. Yəni, deyilmir ki, danışıqlara zərbə vura bilər. Mənfi istiqamətə yönələ bilər. Keçmiş zamanda deyil. Yəni danışıqlara zərbə vurdu. Həqiqətən də belədir. Çünki əgər Ermənistan baş naziri siyasətini dəyişirsə, Miatsum şuarının əlində rəhbər tutub, yəni birləşmə erməyəcə, anneksiya siyasətini üstün versə, bəyanatda da o hissə var ki, anneksiyanist siyasət Paşinyan. Bu deməkdir ki, artıq Ermənistan siyasəti dəyişir. Biz də ona uyğun artıq qərarlarımızı verməliyik. Doğrudur. İndi Paşinyan gələn həftə New Yorka gedir, BMT Baş Assambleyası çıxış olacaq. Yenə də Azərbaycan əleyhinə müxtəlif təxribatçı fikirlər söyləyəcək. Orada Azərbaycan və Ermənistan xarici işlər nazirləri də görüşəcək. Amma mən düşünürəm ki, bu görüşdən də real nəticə çıxmayacaq. O bəyanatda xarici işlər nazirlərinin bəyanatı beynəlxalq təşkilatlara da çağırışı var ki, reaksiya verin. Bəli, yəni reaksiya yoxdur. Bax, Qarabağ Ermənistanıdır deyir, çox təəssüf ki, bir beynəlxalq təşkilat indiyənə qədər bu təxribatçı açıqlamaya bir reaksiya bildirməyib. Həftə ərzində əldə etdiyimiz maraqlı xəbərlərdən biri də Ermənistanın İsraildə səfirliyi açmasıdır. Bunu istərdim şərh eləyəsiz. Ermənistan İsrail arasında görünür bir müddət danışıqlar gedirdi. İsrailin Cənubi Qafqazda əsas tərəfdaşı əslində Azərbaycandır. Azərbaycanla böyük ticarət mübadiləsi var. Biz İsraildə müasir silahlar alırıq ki, o silahlar aprel savaşına düşmənə çox böyük zərbələr vurdu. Üstəgəl biz İsrailə Ceyhan limanı üzərindən neft satırıq və məndə olan məlumata görə İsrail neftdə olan tələbatın 40%-ni Azərbaycandan alır. Bu çox böyük rəqəmdir. Və əslində Ermənistan belə deyək də, qabağa düşməsi Azərbaycan-İsrail münasibətlərinin bir pozuculuq elementi mahiyyəti daşır. Və mən bugün saytları izlədim, görüm ermənilər nədir bu barədə. Açıq-aşkar deyirlər ki, biz o məqsədlə İsraildə səfirliyi açırıq ki, və ya açacağıq ki, yaxınlarda İsrailin Azərbaycan siyasətinə təsir edir. Mən düşünmürəm ki, İsrail bir dövlət olaraq
Cənubi Qafqaz Azərbaycana baxışı dəyişdim. Çünki əsas tərəfdaşı yenə deyirəm Azərbaycan. Amma düşünürəm ki, Azərbaycan da bu məsələdə gələk ləngiməsin. Biz də səfirliyimizi İsraildə açaq. Azərbaycanla eyni zamanda tutaq ki, müsəlman ölkələrindən Qazaxıstanın da səfirliyi var İsraildə, Türkiyənin də səfirliyi var. Bu, yəni bu aktual bir məsələdir və düşünək bu məsələyə də biz yaxın müddətdə qayıtmalı olacağıq və İsraildə səfirliyi açacağıq. Həftə ərzində Ermənistan parlamentində kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının nizamnaməsi müzakirə olundu. Nə səbəbdən bu müzakirəyə çıxarıldı? Çox maraqlıdır. Yəni Bəli, yəni nizamnamə müzakirə olundu. Əsas səbəb odur ki, Rusiya nizamnaməyə iki maddən əlavə edilməsini təklif edib ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müşahidəçi və tərəfdaş dövlətlər də qatıla bilər. Ermənistan parlamentdə çox qızğın müzakirələrə getdi. Səbəbi bilirsiniz nədir? Düşünürlər ki, bu əlavələr Azərbaycanla bağlıdır. Yəni, Rusiya istəyir ki, Azərbaycan hər hansı bir formada kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına qatılsın. Bu mövzuya biraz sonra toxunaram. Əsas keçə Ermənistan parlamentdə müzakirəyə ki, Şavaş Koçaryan, Ermənistan Xarici İşlər Naziri müavini gəldi parlamentə və izah etdi ki, güya bütün qərarlar KTMT-də, ya kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı konsensusla qəbul olunur. Ermənistan rəyi olmadan üçüncü dövlət təşkilata qəbul oluna bilməz. Amma hamıya aydındır ki, əslində bu təşkilat əsas söz sahibi Rusiyadır. Rusiya istədiyi istənilən dəyişikliyi həyata keçirə bilər. İkinci bir məsələ də istədilər orada belə deyək də irəli sürsünlər. Bəzi deputatlar dedilər ki, elə bir təklif irəli sürək ki, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının bir dövləti digər dövlətə düşmək olan ölkəyə silah və sursat satmasın. Yəni nəyə nəzərdə tutulur? Yəni Belarus və Rusiya onların tərəfdaşı Azərbaycana silah satmasın. Bu da reallığa uyğun deyil. Şabaş Koçaryan nə qədər Azərbaycan əleyhinə açıqlamalar versə də, həmin deputatlar reallığa qaytardı və dedi ki, biz Belarusiya və Rusiya şərt diktə edə bilmək. O ki, qaldı Azərbaycana. Azərbaycan hələ ki, belə bir fikri yoxdur ki, bu təşkilata üzv olsun, müşahidəçi kimi qatılsın. İlham Əliyev də açıqlaması olub ilin əvvəlində. Azərbaycan heç bir hərbi bloka qatılmaq kimi bir fikri yoxdur. Üstəgəl gəldi bu həftə bu fikri Prezident Administrasiyasının Xarici Əlaqələr Şöbəsinin müdiri Hikmət Hacıyev də təkrarladı. Yəni, Azərbaycan qoşulmayanlar hərəkatının üzvüdür və oktyabr ayında böyük bir toplantı keçiriləcək. Yəni, biz heç bir hərbi bloka üzv olmaq istəmirik əslində. Həftə ərzində qonşu Gürcüstanda da yeni baş nazir Georgi Qaxariyev bəzi bəyanatlarla çıxış elədi və bu bəyanatlar təbii ki, yadda qalan bəyanatlar oldu. Onun xarici siyasət kursunun istiqamətləri öz dediyi bəyanatlardan bəlli olduğu kimi hansılardır? Əslində, Georgi Qaxariyan elan etdiyi kursda keçmiş prezident Mikhail Saakashvili'nin kursundan o qədər də fərqlənmir. Yenə də NATO və Avropa İttifaqının üzvlüyü hədəf kimi qoyulur. Amma orada bəzi fikirlər var. Məsələn, deyək ki, Rusiya ilə münasibətləri yenidən baxmaq, dialoq formatları tapmaq. Bunu necə edəcəkləri əslində sual altındadır. Çünki Abxaziya və Cənubi Osetiya faktiki Rusiya tərəfindən tanınır və Rusiya geri addım atmır. Üstəgə Qaxari belə bir ifadə işlətdi orada çıxışında. Mən diqqətlə izlədim. Müharibə etmədən ərazilərimizi geri qaytarmalıyıq. Yaxşı ideyadır, yaxşı səslənir. Bunu Ukrayna prezidenti Vladimir Zelenski də istəyir. Amma tarixdə belə bir hal yoxdur ki, müharibə etmədən, yəni hərbi gücü ortaya qoymadan sən torpaqlarını geri qaytara biləsən. Fikirdir deyib, xalqın da bəlkə arzusudur ki, müharibə olmadan Abxaziya və Osetiyanı geri qaytarsın, amma reallıqdan bilirik ki, bu bir qədər uzaqdır. Amma o da aydındır ki, Gürcüstan indiki vəziyyətdə Rusiya ilə müharibə də edə bilməz. Çünki 2008-ci müharibənin acı nəticələrini hələ Gürcüstanda unutmayıblar. Bölgə ilə bağlı da maraqlı fikirlər oldu. Məsəl üçün dedi ki, Türkiyə və Azərbaycan əməkdaşlığı genişləndirmək lazımdır. Ermənistan da bu sıraya qatdı. Yəqin bu fikri ona görə deyib ki, Ermənistan da əməkdaşlığı olmadı, Ermənistanın xəttinə dəyməz. Amma Georgi Qaxar özü də anlayır ki, Gürcüstan əsas strateji tərəfdaşları bölgədə Azərbaycan və Türkiyədir. Təsadüfü deyir ki, çıxışında Bakı-Tiflis-Qars dəmir yolun əhəmiyyətini vurğulayıb. Yəni, bütün bu layihələri Gürcüstan Azərbaycanla həyata keçirir, Türkiyə ilə həyata keçirir. Yeri gəlmişkən, bu həftə Gürcüstan İqtisadiyyat Naziri də Bakıdaydı. Dövlət başçısı İlham Əliyevlə görüşdü, dövlət neft şirkətinin rəhbərliyi ilə görüşdü və hansı mövzular müzakirə olundu, daha çox yanacaq almaq istəyirlər. Yəni, bu söhbətlər, bu müzakirələr də göstərir ki, Gürcüstan tərəfdaşı əslində Ermənistan deyil, məhz Azərbaycandır. Bugünləri dünya gündəmini zəbt edən əsas mövzulardan biridir Səudi Ərəbistanın 2 neft emalı zavoduna edilən hücum. Bölgədə hansı vəziyyəti yaratdı? Səudi Ərəbistanı 2 neft emalı zavodunun hücum bölgədə vəziyyəti həqiqətən gərginləşdirdi. Çünki Səudi Ərəbistanı və Amerika bu hücumlarda İranı ittiham edirlər ki, İrandan buraxılıb. İran bu iddiaları rədd edir.
Amma indi Səudiyyə Ərəbistanı həmin dronun, yəni görüntülərini paylaşdı. Aydındır ki, Səudiyyə Ərəbistanı cavab aksiyası haqqında düşünür. Düzdür, bu raketləri Yəməndə savaşan Husilər Səudiyyə Ərəbistanı yönətdiklərini bəyan edirlər. Bu o deməkdir ki, Səudiyyə Ərəbistanı yenidən Yəməni bombalaya bilər. Və faktiki İran da Yəmən üzərinə Səudiyyə Ərəbistanına cavab verəcək. Faktiki indi bilirsiniz vəziyyət necədir, İsmail bəy. Faktiki Səudiyyə Ərəbistanı ilə İran Yəməndə bir-birləri ilə savaşırlar. Və üstə gəldi Amerikadan çox sərt bəyanatlar gəlir İran əleyhinə. Məsələn, Amerika prezidenti Donald Trump yazdığı son statusdan birində qeyd etdi ki, İrana qarşı hərbi əməliyyat istisna deyil və İrandakı 15 obyekt məntəqə vurula bilər. Düzdür, əlavəsini də etdi. Yəni, dedi ki, mən bu plana hələ imza atmamışam. Hələlik sanksiyaları sərtləşdirik. Amma bu istisna deyil ki, bəli, bölgədə lokal bir münaqişə baş verir. Gəlin bir-bir sadalayaq. Suriyada müharibə, İraqda vəziyyət qənaətbəş deyil, Yəməndə müharibə, üstəgəl Səudiyyə ilə İran arasında gərginlik, Amerikanın bu prosesə qoşulması. Ya Allah göstərməsin, burada lokal toquşma baş versin, amma ehtimal az deyil. Azərbaycan bu adı çəkilən dövlətlərin hər birinin Azərbaycanın tərəfdaşıdır. Azərbaycan həm İranla, həm Səudiyyə Ərəbistanla, həm Amerikada tərəfdaşdır. Biz gərginlik istəmirik, müharibə də istəmirik. Çünki tərəfdaşlarımız arasındakı müharibə bölgəyə çox mənfi təsirlər olacaq. Amma çox təəssüf ki, bu hadisələr bizim istəyimizdən asılı olmayaraq bölgədə baş verə bilər. İran prezidenti Ruhani də səfər eləməli idi Birləşmiş Ştatlara. Bununla bağlı. Bəli, yəni səfər həyata keçiriləcək, amma bu Amerika səfər deyil, BMT Baş Assambleyasının sessiyasına qatılacaq. Bilirsiniz ki, hər ilin sentyabr ayında BMT Baş Assambleyası iclası olur, orada dövlət başçıları, baş nazirlər qatılır. Əslində siz yaxşı xatırlatırsınız, New Yorkda əslində İran prezidenti ilə Amerika prezidentindən görüşü nəzərdə tutulmuş neçə ay əvvəlcədən. Və düşünülür ki, bu görüş gərginliyi azalda bilər. Amma Səudiyyə Ərəbistana edilən hücumdan sonra bu görüş perspektivi çox təəssüf ki, heçə indi. Ankaradakı görüşdən istərdim danışaq. Üçlü zirvə toplantısı, Türkiyə, İran və Rusiya prezidentlərinin görüşü, orada müzakirə olunan Suriya məsələsi. Çox vacib zirvə toplantısı idi və zirvə toplantısından öncə Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun belə bir açıqlaması oldu ki, müharibə bitib. Ancaq istisna ilə dedi bu sözü, dedi ki, İdlibdə hələ vəziyyət gərgindir və Fəratsanın şərq hissəsində müəyyən qüvvələr var. Türkiyə belə hesab etmir. Çünki Türkiyə əsas indi diqqəti Fəratsanın şərq hissəsinə yönəlib ki, orada PKK və uzantıları var, onlar oradan neytrallaşdırılmadı. Buna baxmayaraq, Ankarada çox vacib və faydalı görüş oldu. Əsas odur ki, İran, Türkiyə və Rusiya Suriyanın ərazi bütövlüyünü dəstəkləyir. Bu əsas məsələdir. Və ikinci bir əsas qərar, Ankarada qəbul olunan qərar, Suriya konstitusiyasını müəyyənləşdirəcək komitənin tərkibi artıq bilindi. Bu çox vacibdir. Yəni o komitədə həm hakimiyyətin nümayəndələri olacaq, Bəşər Əsəd rejiminin nümayəndələri, həm də müxalif. Bu çox vacib bir qərardır. Bu qərar həyata keçiriləndən sonra əslində xarici qüvvələr, Rusiya, İran və Türkiyənin xaricindəki qüvvələr daha çox Amerikaya aid edilir. Əslində Suriyanı tərk eləməlidir. Amma bir məsələdə fikir ayrılığı Ankarada da özünü göstərdi. İdlib ilə bağlı. Ankara İdlibin bombalanmasını istəmir. Haqlıdır. Niyə? Çünki İdlib bombalansa, orada 3 milyon əhali var. Bu əhali Türkiyə sərhədinə yönələcək və Türkiyəyə gələn qaçqınların sayı artacaq. Ona görə bombalanmasını istəmir. Rusiya və Bəşər Əsəd rejimi isə deyir ki, orada terrorçular var, onlar neytrallaşdırılmalıdır. Onlar da harcı özlüyündə haqlıdırlar. Amma məsələ burasında ki, Suriyada gedən savaşda bütün terrorçular gəldilər, yığışdılar İdlibə. Düzdür, Rəcəb Tayyip Erdoğan keçən iki zirvədə, İran-Rusiya prezidentləri olan zirvədə vəd vermişdi ki, bir neçə ay içərisində çalışacaqlar ki, silahlı müxalifət terrorçuları İdlibdən neytrallaşdırsın. Amma bu alınmadı obyektiv səbəblərdən. İndi də Rusiya deyir ki, Əsəd rejiminin əslində hücum etmək kimi haqqı var. Sadəcə, əgər haqqı varsa hesablamalıdırlar ki, bu nə qədər qırğınlara səbəb ola bilər və bu qaçınlar hara yönəcək. Belə bir fikir ayrılığı da Ankarada oldu və bu davam edir. Amma yenə də təşkil edəm, əsas odur ki, Astana prosesi davam edir. Və Astana prosesinin davamında hər üç ölkə maraqlıdır. Bəzən deyirlər ki, Suriya Azərbaycandan uzaqdır. Amma görün, fikir verin, Astana prosesində Azərbaycanın 3 sərhəd ölkəsi iştirak edir. İran, Rusiya və Türkiyə. Əslində biz ona görə biz də Suriyadakı hadisələri çox diqqət izləməliyik. Və həftənin yadda qalan hadisələrindən biri Əsri müqaviləsinin 25-ci il dönümü münasibəti ilə Mike Pompeo'nun cənab prezidentə təbrik məktubu oldu. İstərdim bunu şərh eləsiniz və bir məqamı da vurğulayaq ki, bu təbrik məktubu məhz Birləşmiş Ştatların prezidentinin dövlət təhlükəsizliyi müşaviri John Bolton'un
istifaya gedilməsi və onun yerinə yeni təyinatın gözlənildiyi bir müddətdə baş verdi. Tamamilə doğrudur İsmail bəy. Bu həftə bəli, Azərbaycanla əlaqəsi olan hadisələr də baş verdi Amerikada. Əslində Amerika Azərbaycanın tərəfdaşlarındandır, strateji tərəfdaşlarındandır hətta deyərdim ki. John Bolton bir müddət öncə istifaya getdi. Niyə istifaya getdi? Çünki fikir ayrılıqları var idi prezident Donald Trump'la. Donald Trump onun yerinə Robert O'Brien'ı təyin etmək istəyir. O'Brien indiyənə qədər girovlarla bağlı məsələdə müşavir vəzifəsini tuturdu Ağ evdə. Görünür, özünü yaxşı göstərib ki, indi Trump onu daha vəzifəsini daha da artırmaq istəyir, uzatmaq istəyir. Yəni, milli təhlükəsizlik üzrə müşavir daha böyük post sayılır. Necə təsir eləyəcək? Amma burada, bəli, burada önəmli məqam nədir? Bax, qeyd etdiyim kimi, Boltonla Trump arasında dərin fikir ixtilaflar var. Müxtəlif mövzularda, Əfqanistan, İran. Bolton daha belə də sərt addımların tərəfdarıdır. İrana qarşı da, digər ölkələrə qarşı da. Trump çox da ixtilafın dərinləşməsini istəmir. Məsələn, mən qeyd etdim. Tutaq ki, İranla hələ müharibə istəmir. Deyir, sanksiyalar sərtləşdi. Amma tutaq ki, Bolton daha fərqli mövqedən yanaşdı. O'Brien isə, inanmıram, Bolton qədər təşəbbüskar olsun. Bilirsiniz, Donald Trump təşəbbüskarlar, ideya verənləri xoşlamır. O icraçıları xoşdur. Keçmiş prezident Barack Obama bəli, kollektiv oyunçuydu. Müşavirlərlə məsləhətləşərdi və sonra qərar verdi. Trump belə prezident deyil. Trump belə deyil, nəzəriyyətçiləri yox, icraçıları xoşlayır. O ki, qaldı sizin sualınızda ikinci məqama. Bolton əslində Azərbaycana səfər etmişdi bir müddət öncə və ən yadda qalan səfər bölgəyə məhz Azərbaycana olmuş. Bakıda çox ciddi danışıqlar getmişdi və Azərbaycan əməkdaşına məmnun qaldığını bir neçə dəfə söylədi Bakıda. Getdi Ermənistana, Ermənistanda isə açıq söylədi ki, əgər siz, yəni Ermənistan, inkişaf istəyirsə, iqtisadi tərəqqi istəyirsə, mütləq şəkildə qonşularınızla Türkiyə və Azərbaycanla münasibətləri normallaşdırmaz. Türkiyə və Azərbaycanla normallaşdırma Dağlıq Qarabağ münaqişəsinin həllindən işğala son qoymaqdan keçir. Bu olarsa, bəli, yəni Ermənistana inkişaf gözləyə bilər və Bolton bu məsələdə haqlıdır. Və mən düşünürəm ki, baxmayaraq ki, indi müşavir dəyişib, yeni müşavir bəlkə bölgəyə də səfər etdi və Amerika ilə Azərbaycan arasında strateji tərəfdaşlıq davam edəcək. Üstəgəl də elə bu məqamda Azərbaycana, Amerikanın Azərbaycana hərbi məqsədə yardımları da artıb. Mayk Pompeo, dövlət katibi, elə bu həftə məktubu da oldu dövlət başçısı İlham Əliyevə. Çox isti sözlər var idi. Əsrin kontraktının 25 illiyi ilə bağlı çox vacib fikirlər var idi. Əsas ana fikirlər nə idi? Ki, Amerika bu layihələrə dəstək verib və verəcək. İkinci mən o həmin məktubda nə anladım ki, Amerika digər istiqamətlərdə də, o cümlədən iqtisadi, siyasi, hərbi istiqamətlərdə də Azərbaycan əməkdaşı genişləndirməkdə maraqlıdır. Çox sağ olun İlxan müəllim, təşəkkür edirəm. Mən təşəkkür edirəm, sağ olun. Qeyd edim ki, studiyamızın qonağı Atlas Araşdırmalar Mərkəzinin rəhbəri İlxan Şahinoğlu idi. Mövzumuz isə ötən həftə ərzində dünyada və ölkədə baş verən ən mühüm hadisələri idi. Məsələn, bu hadisələri politoloq İlxan Şahinoğlu şərh elədi. Sağlıqlı qalın.